Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi təhsildə inkişaf və innovasiyalar üzrə 8-ci grant müsabiqəsinin qalibi Leyla Bayramovanın Parlayan Zəngavərlər adlı layihəsinin açılış mərasimi təşkil olundu. Tədbirdə millət vəkili Pərvin Kərimzadə, Gəncə Daşkəsən rayonu üzrə təhsil sektorunun əməkdaşları, məktəb direktorları, fənn müəllimləri, şagirdlər iştirak edib. Açılış mərasimində söz alan grant müsabiqəsinin qalibi Leyla Bayramova gələn qonaqları salamlayıb və onlara öz təşəkkürünü bildirib. İnandığını bildirib ki, qazanılan uğur onun müəllim kimi daha səmərəli fəaliyyət göstərməsinə stimul yaradacaq. Layihəmdə məqsəd yeniyetməlik yaş dövründə olan uşaqların bilik və bacarıqlarının daha da təkmilləşdirilməsi, eyni zamanda çətin tərbiyə olunan uşaqların tərbiyələndirməsi ilə bağlıdır. Burada mən musiqi fənnini əsas götürmüşəm. Yəqin ki, hər kəsə məlumdur ki, musiqi fənnini çətin tərbiyə olunan uşaqlarda, eyni zamanda müəyyən bir çətinlikləri olan uşaqların düzəldilməsində böyük əhəmiyyətə malikdir və mən musiqi fənnini skautla birləşdirdim. Skaut qeyri-formal təhsil sistemidir. Artıq uşaqlar ənənəvi formada, yəni sinif otaqlarında dərsi qəbul olamırlar. Onlar daha fərqli məkanlarda, çöldə, bayırda, meşədə bu kimi təhsilə bilik və bacarıqlarını daha da təkmilləşdirməyə önəm verirlər və layihəmiz də musiqi ilə skautun birləşdirilmiş formasıdır. Tədbirdə söz alan millət vəkili Pərvin Kərimzadə bildirib ki, son zamanlar Azərbaycanın təhsil sistemində gənc müəllimlərin rolu artıb. O, 8-ci grant müsabiqəsinin qalibi Leyla Bayramovanın timsalında fərqlənən bütün gənc müəllimləri təbrik edib. Layihənin təqdimatında digər çıxış edənlər şagirdlərin bilik və bacarıqlarının daha da təkmilləşdirilməsi, təhsilin keyfiyyətində scout metodlardan istifadənin əhəmiyyətindən söz açıblar. Layihə rəhbəri tərəfindən isə proyektin məqsədi, vəzifələri, görüləcək işlər və əldə olunacaq nəticələr haqqında geniş məlumat verilib. Tədbirin gedişatında şagirdlər ifaçılıq bacarıqlarını və musiqi alətində ifanı tədbir iştirakçılarına nümayiş etdiriblər.